Azərbaycan Şərq-Qərb, Şimal-Cənub, Şimal-Qərb nəqliyyat dəhlizləri kimi regional bağlantı layihələrinin icrasına mühüm töhfə vermişdi. Hazırda biz Azərbaycan ərazisindən Asiyanı Avropa ilə birləşdirən Şərq-Qərb dəhlizinin tərkib hissəsi olacaq Zəngəzur nəqliyyat dəhlizi üzərində çalışırıq. Bu dəhliz Azərbaycana Avrasiyanın nəqliyyat və logistika mərkəzi kimi mövqeyini gücləndirməyə imkan verəcək. Mən Asiya və Sakit Okean hövzəsindən olan tərəfdaş ölkələri bu regional layihənin potensialını nəzərdən keçirməyə dəvət edirəm. Prezident İlham Əliyev bu fikirləri BMT-nin Asiya və Sakit Okean üçün İqtisadi və Sosial Komissiyasının 77-ci sesiyasında video formatda çıxışında deyib. Dövlət başçısı Zəngəzur dəhlizinə toxunaraq bildirib ki, dəhliz Azərbaycanın iqtisadi potensialını artıracaq. Ölkəmizə Avrasiyanın nəqliyyat və logistika mərkəzi kimi mövqeyini gücləndirməyə imkan verəcək. İqtisadçılar da dəhlizin işə düşməsi ilə Azərbaycana idxal və ixrac olunan məhsulların ucuz başa gəldiyi, region ölkələr üçün yeni imkanlar açılacağı qənaətindədir. Bir çox məhsulları da Türkiyədən idxal edərkən və ya da Türkiyəyə ixrac edərkən nəqliyyat xərclərinin baha başa gəlməsi ona gətirib çıxarırdı ki, aldığımız malların qiyməti bahalaşmış olurdu. Və burada da ən çox fayda götürən ölkələrdən biri ucuzan bizlər idi ki, Azərbaycan Türkiyə idi, udan isə İran idi. Zəngəzur koridorunun bərpası ilə bu yenidən xərclər aşağı düşəcək və idxal-ixrac əməliyyatlarında da maya dəyərinin qiymətin formalaşmasında bu müsbət amil olacaq. Baxmayaraq ki, tırlarla biz Gürcüstan üzərindən, İran üzərindən Türkiyə ilə əlaqələri qururduq, lakin sırf bu dəmir yol xəttinin və özü də əlverişli qiymətlərlə ortaya çıxacaq dəmir yol xəttinin işə düşməsi həm daşımaçılığı rahatlaşdıracaq, həm də daşımaçılığı ucuzlaşdıracaq. Maraqlıdır, bəs region ölkələr bundan nə qazanacaq? Məsələ, Türkiyə Azərbaycana quru yolu ilə birbaşa çıxış imkanı əldə edəcək. Bu, turizm və iqtisadi sahədə iki tərəfli əlaqələrin inkişafına töhfə verəcək. Digər tərəfdən Zəngəzur dəhlizi Türkiyə üçün Mərkəzi Asiyaya qapı rolunu da oynayacaq. Rusiya üçün Cənubi Qafqaz və qonşu ölkələrə yük daşımalarında əsas marşruta çevrilə bilər. Rusiya qatarları Azərbaycan ərazisindən Zəngəzur dəhlizinə keçsə, bununla da Ermənistan, Türkiyə, İran və Cənubi Asiya ölkələrinə istiqamətlənə bilər. Başqa sözlə, dəhliz təkcə Türkiyə ilə Rusiya arasında ticarət əlaqələrinə müsbət təsir göstərməyəcək. Həm də Moskvanın Türkiyə vasitəsilə yaxın şərq bazarlarına çıxışı üçün alternativ marşrut olacaq. Üstəlik Zəngəzur dəhlizi Rusiyanın Ermənistana quru yolla çıxa bilməsini, Ermənistan isə İranla dəmir yolu vasitəsilə əlaqə yaratmasını təmin edəcək. Ermənistan iqtisadi blokadadan çıxmaq, iqtisadiyyatını gücləndirmək istəyirsə, yeganə yolu regional əməkdaşlığa qoşulmaqdır. Əks təqdirdə rəsmi İrəvan iqtisadi inkişaf perspektivlərindən məhrum olacaq.